Baş nahiyəsindən xəsarət alan şəxs özünü yalandan xüsusi dövlət mühafizə xidmətinin əməkdaşı kimi təqdim edib. Baxın görün onu bu cür yalan danışmağa nə vadar edib. Daxili İşlər Nazirliyinin yaydığı məlumata görə polis əməkdaşları hərbi geyimdə olan bir nəfəri baş nahiyəsindən xəsarət almış halda yolun kənarında görüb və yaxınlaşıblar. Sərxoş halda olan şəxs özünü polis əməkdaşlarına xüsusi dövlət mühafizə xidmətinin bölük komandiri kimi təqdim edib. Araşdırmalarla onun Ağdaş rayonun Koraq kənd sakini Elmir Əhmədov olduğu üzə çıxıb. Onun xüsusi dövlət mühafizə xidmətinin əməkdaşı olmadığı müəyyən edilib, yəni yalanın üstü açılıb. Araşdırmalar zamanı Elmir Əhmədovun mülki hüquqi öhdəliklərin icrasından yayındığına görə Ağdaş rayon polis şöbəsi tərəfindən də axtarışda olduğu məlum olub. Saxlanılan şəxs izahatında karantin rejimi dövründə nəzarət postlarından sərbəst keçmək üçün bu formadan istifadə etdiyini bildirib. Faktla bağlı araşdırmalar davam etdirilir.